Salam, dəyərli valideynlər. Mən İradə Aytel, yazıcı, publisist. İlk olaraq sizə müraciət edirəm. Niyə sizə? Çünki mən bilirəm ki, bu sosial təcrid günlərində siz məktəbə və saydikə getməyən dəcəl uşaqların əlindən nələr çəkirsiniz. Elə bax, buna görə də mən sosial təcridə yardım eləmək üçün qərara aldım ki, YouTube kanalımda uşaqlar üçün hər gün kiçik-kiçik videoroliklər paylaşım. Və burada məqsədim həm də uşaqların vaxtını səmərəli keçirtməsinə yardım eləmək, eyni zamanda maarifləndirməkdir. Necə maarifləndirmək? Deməli, mənim həmsöhbətim əsasən məktəbə qədər az yaşlı uşaqlar olacaq. Ən çox da Azərbaycandan kənarda yaşayan uşaqlar üçün nəzərdə tutmuşam. Niyə kənarda yaşayan? Çünki Azərbaycandan kənarda yaşayan uşaqlar başqa əcnəbi dillərdə məktəbə gedirlər və Azərbaycan haqqında demək olar ki, çox şey öyrənə bilmirlər. Və mənim məqsədim həmin uşaqlara, eyni zamanda bizdəki az yaşlı uşaqlara, məktəbə qədər uşaqlara Azərbaycan haqqında həqiqətləri öyrətmək, bizim Azərbaycanın dövlətimizin atributlarını öyrətmək, coğrafiyasını, təbiətini, insanlarını, ümumiyyətlə nəyisə öyrətmək, uşaqları öyrətmək amacı daşıyır və bunun içərisində ola bilsin ki, hərfləri də öyrənəcəyik, ola bilsin ki, biz saymağı da öyrənəcəyik bir yerdə. Ona görə də əziz valideynlər, siz uşaqlarınızı tam şəkildə mənə etibar eləyə bilərsiniz. İndi isə sizdən xahiş edirəm, kompüterlərin qarşısından çəkilin və uşaqlarla məni baş-başa qoyun. Salam əziz uşaqlar, mən İradə Aytel. Bugündən sizin dostunuza, müəllimənizə çevriləcəm. Ümid eləyirəm ki, siz məni sevəcəksiniz. Və mən hər dəfə sizə nə isə öyrədəcəm. Öyrədəndən sonra daha doğrusu sizə maraqlı nağıllar danışacağım. Və siz o nağılları, öyrəndiklərinizi mənə video şəklində valideynlərinizin telefonu ilə çəkib göndərə bilərsiniz. Mən ünvan yazacağım, videonun altında ünvan yazacağım. Həmin ünvana göndərə bilərsiniz. Mən onları da yayınlayacağım. Deməli uşaqlar, başlayaq dərsimizə. İlk olaraq mən sizə vətənimiz haqqında, dövlətimiz haqqında, Azərbaycanımız haqqında danışmaq istəyirəm. Siz bilirsiniz ki, Azərbaycan müstəqil, heç kəsdən asılı olmayan bir respublikadır. Və bizim respublikanın gerbi, bayrağı var. Və bizim vətənimizin, Azərbaycanımızın paytaxtı da Bakı şəhəridir. Xəzər dənizinin sahilində yerləşən gözəl, bütün dünyanın həsəd apardığı Bakı şəhəri. Və ən əsası ilk dərsimizdə mən sizə bayrağımız haqqında danışmaq istəyirəm. Bilirəm, siz hamınız bayrağımızı sevirsiniz, bayrağımızın rənglərini bilirsiniz. Ancaq yenə də xatırladıram, balaca qardaş və bacılarınızı da öyrədərsiniz və hətta məktəbinizdə əcnəbi sinif yoldaşlarınıza, qonşularınıza bayrağımız haqqında məlumat verə bilərsiniz. Bax, bu gördüyünüz Azərbaycanın gözəl 3 rəngli bayrağıdır. Uşaqlar, onu da deyim ki, bayraq ata qədər, ana qədər, vətən qədər əzizdir. Bayrağı sevmək, qorumaq lazımdır. Bayrağı sevirsənsə, deməli sən atanı, ananı, bütün əzizlərini sevirsən, yaşamağı sevirsən və insanlar da səni sevir. Bayrağımız 3 rəngdən ibarətdir. Göy, qırmızı, yaşıl və ay, ulduz. Bax, bu 3 rəngli gözəl bayraq Azərbaycan Respublikasının, bizim vətənimizin bayrağıdır. Və mən onu da sizə deyim ki, hər bir dövlətin, hər bir ölkənin, hər bir respublikanın bayrağı onun özü üçün əzizdir, müqəddəsdir. Yəni, biz öz bayrağımızı sevdiyimiz kimi başqa dövlətlərin də bayrağına hörmətlə yanaşmalıyıq. Öyrəndiyimiz bu qədər uşaqlar, indi mən sizə maraqlı bir nağıl danışacağım. Və siz o nağılı yadınızda saxlayacaqsınız, mənə göndərəcəksiniz videorolikdə, gözləyəcəm. Deməli, bugünkü nağılım tənha fil haqqında olacaq. Bilirsiniz də, fillər çox böyük olur, onların uzun xortumu olur, o xortumla su içirlər. Hətta xortumunla götürüb müxtəlif bitkiləri, ağac yarpaqlarını xortumunla qopardır, onlarla qidalanırlar. Və fillər meşəyə gedərsə, fillər ən böyük heyvandır, ən böyük heyvandır.
Və bu fil tənha olur. Mənim sizə danışacağım fil o qədər tək olur ki, bunun dostu olmur. Darıxır, bütün günü darıxır, evdə darıxır və bir gün qərara gəlir ki, bu getsin meşədə özünə dost tapsın və meşəyə tərəf gedir. Bunun qarşısına ilk dəfə meymun çıxır. Meymun da bilirsiniz də uşaqlar, ağaclarda yaşayır ən çox və bitkilərlə qidalanır, meyvələrlə qidalanır, ağacdan ağaca hoppanır. Və meymun filə baxır, deyir ki, fil qardaş, sən niyə belə kədərlisən? Hara gedirsən? Fil deyir, ay meymun, niyə kədərli olmayım axı mən? Təkcəyəm, dostum yoxdur, mən özümə dost axtarıram. Meymun deyir, mən neyə bilərəm? Deyir, dost olaq da, gəl biz mənlə dost olaq, tək olmayım. Meymun gülür filə. Ay fil qardaş deyir, sən o qədər böyüksən, o qədər yekəsən ki, sən mən çıxdığım kimi ağaca çıxa bilərsən, sən ağaclarda hoppana bilərsən, axı bunu sən bacarmazsan, sən ağaca çıxdığından ağacın yarpaqları, budaqları qırılar, tökülər, dağılar. Yox, fil qardaş, incimə, mən səndən dost ola bilmərəm. Ay, fil çox kədərlənir meymun bundan dost olmadığına, kədərli şəkildə yenə yoluna davam edir, ancaq ümid edir ki, hansısa heyvan qarşısına çıxacaq və bu heyvan bununla dost olacaq. Və onun qarşısına deməli dovşan çıxır. Mən kompüterdən oxuyuram uşaqlar, hərdən ona görə kompüterə baxıram ki, yadımdan çıxmasın. Bunun qarşısına dovşan çıxır. Uşaqlar, bilirsiniz də, dovşanlar da torpaqda yaşayır, özlərini balaca yuvalar qazırlar və onlar da ən çox bitki köklərindən qidalanırlar. Fil dovşanı görür, çox sevinir. Deyir, ay dovşan, mənlə dost olarsan, nə olar, gəl dost olaq. Dovşan filə belə baxır. Deyir, ay fil, mənim yuvam deyir, sənin elə bir ayağın boydadır. Sən ayağını mənim yuvama qoysan, yuvam dağılar. Mən sənlə nətər dost olum, hə? Yo, mən sənlə dost ola bilmərəm. Sən mənim yuvama sığışmazsan. Fil çox kədərlənir və bilmir neynəsin, amma yenə ümidlə meşədə yoluna davam edir ki, bəs kimsə qarşısına çıxacaq, bu dost olacaq. Bunun qarşısına kim çıxır? Qurbağa. Uşaqlar, bilirsiniz də, qurbağalar da gölməçələrdə yaşayır və onlar deməli ən çox gölməçədə böyük yarpaqları lilya deyirlər, o yarpaqların nilufər yarpaqları da deyirlər. Onlar nilufər yarpaqlarının üzərində oturur, üzərində hoppana gedirlər və o qurbağalar ən çox nə ilə qidalanır bilirsiniz? Qurbağaların uzun dili olur. Dilini çıxardır çölə, belə çöldə saxlayır dilini və balaca o gölməçənin üzərində uçuşan cücülər, balaca cücülər, mığmıqlar gəlirlər onun dilinə yapışırlar və qurbağa keyflə elə oturduğu yerdə onunla qidalanır. Onu yeyir, bir də özü üçün istirahət eləyir, bir də acanda bir də ağzını açır, dilini çıxardır. Nəysə, fil qurbağanı görür, sevinir. Qurbağa baxır, filədir. Ay fil qardaş, hara gedirsən belə? Kədərli. Fil deyir, deyir, mən özümə dost axtarıram, ancaq tapa bilmirəm. Deyir ki, qurbağaya deyir, qurbağa, nə olar, gəl mənlə dost olaq da. Qurbağa filə baxır, sən deyir, əvvələ deyirsən, heç quruldamağı bacarmırsan məni kimi, mən qurur eləyirəm, sən bunu bacarmırsan. İkincisi, mən oturmuşam yarpağın üstündə gölməçədə, sən burada otura bilərsən, ay fil qardaş, və yaxud sən məni kimi hoppana o birisi yarpaqlara tərəf gedə bilərsən, suyun altında üzə bilərsən, suyun üzünə çıxa bilərsən, axı sən bunları bacarmazsan. Yox, ay fil, mən səndən dost ola bilmərəm. Vay, fil kədərlənir. Axı, neynəsin? Heç qurbağa da bundan dost olmadı. Birdən qarşısına tülkü çıxır. Tülkü də bilirsiniz də, uşaqlar meşədə yaşayır, çox hiyləgər heyvan olur və müxtəlif heyvanların ətlə qidalanır. Və bu tülkü fili görür, filə bu da deyir, hara gedirsən ay fil? Fil deyir, hara gedəcəm? Dost axtarırdım, tapmadım. Nə olar ay tülkü, nə olar? Gəl mən dost olaq da tülkü. Mən yaxşı dost oluram. Mən bax heç vaxt sənə pislik eləmərəm. Tülkü baxır, filə gülür. Deyir ay fil. Sən hara, mən hara? Sən o böyüklükdə. Mən heç sənlə dost olaram. Yox, istəmirəm. Mən sənlə dost olmuram. Deyir, gedir.
Fil qalır təkcə. Görür özünə dost tapmadı, əlacı üzülür, evinə tərəf dönməyə başlayır. Bir də görür bütün meşənin heyvanları meşədən qaçırlar. Deyir, ay heyvanlar, siz niyə qaçırsınız evinizdən, eşiyinizdən, meşədən? Nə olub? Heyvanlar deyir, sən bilmirsən? O tərəfdən böyük bir ayı da bilirsiniz də yekə olur, tüklü olur və özü də ayı ətlə qidalanır. Bir ayı deyir ki, ay fil, sən bilmirsən, xəbərin yoxdur, meşəyə pələng gəlib. Uşaqlar, pələng də ən güclü heyvandır, qarşısına çıxan nə varsa yeyir. Meşəyə deyir, pələng gəlir, sənin xəbərin yoxdur bundan, qaç, sən də qaç. Fil deyir, yox, mən qaçmıram. Düşünür, deyir, mən necə edim ki, meşənin heyvanları evlərində qalsın da, qaçmasınlar. Bu pələng də bunları yeməsin. Gedir mədəni şəkildə deyir ki, pələngə, pələng qardaş, olmaz da belə. Sən niyə heyvanları yeyirsən? Heyvanlar yazıqdır, balaları var. Olmaz da, onları yemədən nə olar? Xahiş eləyirəm. Pələng baxır filə, gülür. Deyir, get bilirsən nə var, öz işinlə məşğul ol. Bu sənlik deyil də. Ay fil görür ki, xoşluqla dediyini pələng başa düşmədi. Siz neyniyir uşaqlar? Ayağını qaldırır, pələngə bir təpik vurur. Pələng yıxılır o tərəfə. Əzilir, başlayır ıqqınmağa. Görür, yox, bu burada biraz da dursa fil bunu ümumiyyətlə ayaqlayacaq. Pələng oradan baş götürür, qaçır meşədən. Bütün heyvanlar baxırlar filə, sevinirlər ki, ay fil qardaş, sən nə yaxşı filsənmiş, sən nə yaxşı dostsanmış, nə olsun ki sən böyüksən, ən gözəl dostsan sən. Başlayırlar hamısı fillə dostluq eləməyə. Deməli, fil deyir ki, dostlar deyir, insana dost olan da deyir. Orada indi fil heyvana deyir, mən insan dedim, çünki bizim atalar sözümüzdə var, dosta tən gərək, tən olmasa gen gərək. Yəni nə deməkdir? Deyir ki, əgər dostsansa deyir, dar gündə də, xoş gündə də bir yerdə olmalısan. Mən təkcə qalırdım, mən darıxırdım, mənim dostum yox idi. Ancaq siz heç biriniz mənlə dost olmadınız. Odur, bax, indi mən güclü gördünüz, mənim gen günümdə hamınız dost oldunuz. Amma eyb yox, mən sizi bu dəfə bağışlayıram. Amma gələn dəfə dost seçimində diqqətli olun, dostu gücünə, görünüşünə, varına, dövlətinə görə seçməzlər. Dostun ağlına, idrakına görə seçərlər. Uşaqlar, odur ki, siz də özünüzə dost seçimində biraz diqqətli olun. Çünki dost oldunsa sən əbədi dost olmalısan və dost çox gözəl şeydir. Dostlar insanlara həmişə dost bir-birinə dayaq olur. Bax, bugündən mən də sizin dostunuz oldum və sizə gündəlik olaraq çalışacağım ki, öz maraqlı söhbətlərimlə dayaq olum. Uşaqlar, bu qədər nağılımız da bitdi. Ümid edirəm ki, bəyəndiniz. Bəyəndinizsə valideynlərinizə təcili sürətdə deyin ki, siz İradə Aytelin kanalını bəyənin, ona dəstək olun və İradə Aytel növbəti dəfələrdə bizimlə olsun. Sağ olun uşaqlar, öpürəm sizi, özünüzə yaxşı baxın, valideynlərinizi incitməyin. Bu günlər gəlib keçəcək. Biz heç bir virusdan qorxmuruq. Biz sadəcə özümüzü qoruyuruq. Özümüzdə necə qoruyuruq? Evdə otururuq, rahat-rahat dincəlirik, valideynlərimizlə maraqlı oyunlar keçiririk, söhbətlər edirik və İradə Ayteli dinləyirik. Sağ olun uşaqlar, öpürəm, sağlıqla qalın.